Herkesin hayalini kurduğu bir ev düşünün. Hayallarınızı inşa eden Kristal Apşeron, benzersiz City Garden layihəsini təqdim edir. Yaşayış kompleksi şəhərin əsas küçə və prospektlərinə yaxın ərazidə yerləşir. Üstünlüklər saymaqla bitmir. Həyətində yaşıllıq, meyvə ağacları və istirahət köşələri. Velosiped üçün ayrı yol, gəzmək üçün ayrı. Açıq havada yemək hazırlayıb piknik etmək, burada bu da mümkündür. Restoran və alış-veriş, hətta yeni film izləmək üçün uzağa getməyin. Bu kompleksdə hamısı var. Yaşıllıq sevənlər üçün terraslı, mənzərə sevənlər üçün isə şəxsi verandalı dupleks mənzillər. Siz hansını seçərdiniz? Evin təmiri ilə məşğul olmağa vaxtınız və səbriniz çatmırsa, onu da etmişik. Mənzillərdə ağıllı ev sistemi olsa, əla olardı. Biz də elə düşündük. City Garden. Xəyallar gerçək olur.